çok hayş eder. Bir tane bizim hayş eder. Bir tane bize. Bir de gidelim ya bu. Sözünüz başıma düşür. İnternet kanalı. Bəli, bəli. Buğlama haqqında soruşacaqdıq. Bu günləri. Bugün. Dəyəli 22.00-da ATV kanalında şənbə gör bu gün. Bəli, bəli. Bu gün 6-cı gün. ATV-yə baxın, buğlama. Ha, bir də ki İlkin müəllim çox xahiş edirəm sizdən. Bir də axırıncı çox xahiş edirəm.